bir mesele kaldırıp... Azerbaycan Respublikasının birinci vice prezidenti Mehriban Aliyeva resmi Instagram səhifəsində ölkəmizin işğaldan azad edilmiş Cəbrayıl rayonundan görüntülər paylaşıb. Görüntülərdə Prezident İlham Əliyev Cəbrayılda avtomobil idarə edərək ətrafdakı dağıntıları göstərir və Ermənistan işğalçı siyasətinin məqsədindən danışır. Cəbrayıl şəhərinə giririk. Burada düşman özü üçün burada hərbi hissələr yaradıb. Hərbi hissələrdən başqa bir şey yoxdur şəhərdə. Baxın, baxın. Bax, Cəbrayıl şəhəri nə günə salıb mənfur düşmən. Bütün dünya bunu görsün. Görsün və bilsin. Hansı yaramaz düşmənlə biz üz-üzəyik. Bütün binaları dağıdıblar. Talan eləyiblər. Onların məqsədi var idi. Ki, heç vaxt bundan sonra burada azərbaycanlı insanlar yaşamasınlar. Yaşayacağız. Əbədi yaşayacağız. Hamısını bərpa edəcəyik. Hamısını. Baxın, nə günə qoyub. 30 il ərzində bu barədə hansısa bir beynəlxalq qurum bir məsələ qaldırıb mı? Burada monitoring aparılıb mı? İndi bütün dünya görəcək. Nə günə salıblar Cəbrayıl şəhərini. Daha sonra Prezident İlham Əliyev Cəbrayılın mərkəzində avtomobilinə enir və erməni işğalçılarının 30 il ərzində Azərbaycana vurulan ziyanı ilə bağlı Ermənistanın cavab verməli olacağını bildirib. Bax, buradır Cəbrayıl şəhərinin mərkəzi. Bir dənə də salamat bina yox. Bir dənə də bina qoymur. Yalnız orada hərbi hissə özləri üçün tikiblər. Bütün qalan infrastruktur, evlər, binalar, məktəblər, ictimai binalar, hamısı sökülür. Düşmən tərəfindən cavab verəcəklər. Beynəlxalq məhkəmələrdə cavab verəcəklər. Mən demişəm, bir də demək istəyirəm ki, beynəlxalq qurumlar gələcək, ekspertlər gələcək, bütün ziyan hesablanacaq. 30 il ərzində bizə vurulmuş ziyan hesablanacaq və onlara qarşı təzminat davası açılacaq. Və bu günlərdə Kəlbəcəri dağıdan, meşələri qıran, binaları, məktəbləri yandıran düşmən onun da cavabını verəcək. Onlar hesab edirlər ki, bu dağıdıqlardan sonra heç vaxt Azərbaycan əhalisi bura qayıtmayacaq. O məqsədlə buranı dağıdıblar. Amma səhv ediblər. Biz qayıtmışıq, bax, durmuşuq burada, öz doğma torpağımızda, Cəbrayıl şəhərində. Bütün buraları bərpa edəcək.